qonaqlar, bir daha xatırlatmaq istəyirik ki, bugün hörmətli yubilərimizi beynəlxalq mükafatlar laureatı olan Xəzər Universitetinin rəqs, mahnı və rəqs ansamblı təbrik edir. İndi də gördüyünüz bu gözəl rəqs Humanitar Elmlər Fakültəsinin tələbəsi Hüseyn İbrahimin və Tətbiqi Elmlər Fakültəsinin tələbəsi Yolçuyev Rafiqin ifasında İgidlər rəqsi idi. Sözü hörmətli Süleyman müəllimə verir. Bir neçə söz verir. Bence yubileyden çok danışalım. Ben böyle düşünürüm ki üniversitet bir memleketin, bir milletin intellekt dünyası. Bir milletin, bir memleketin vizit kartı. Ve ben diyebilirim ki Xəzər Üniversiteti bizim hamımız, bizim elmimizi ve ziyalılarımızı dünya karşısında temsil edebilecek bir kuvvedir, bir potansiyeldir. Ama bunun hamısı indi belə səlis, rəvan və asan görünür. Bunun hamısı 10 il içerisinde cəmisi tarih üçün ve yaşam için 10 il bir nesne değildir. Çok az bir şeydir. Ama bu cəmisi 10 il içerisinde yaranmıştır. Tabii ben bununla öz derin minnettarlığımı bildirmek istedim. Öz şükranlığımı bildirmek istedim. Ve ilk növbədə Hamlet müəllimə. Məsələ yubileyin keçirilmesinde ve müəllif ya yazar hakkında, alim hakkında deyilen sözlerde değil. Mesele yine deyilenlerin ve görülenlerin, yapılanların intellekt tutumunda mənə elə gəlir ki, yanılmadan söyleyebilirik ki, burada öteri, atüstü, toxunulan ilmi ve manevi felsefi məqamlardan tutmuş evlatlarımızın ve talebelerimizin güzel burada çıkışlarına, mahnılarına ve rəqslərine kadar hamısı söylediğim intellekt tutumu ile doluydu. Budur məni söylədiniz belə qalır, belə qalmağımı təmin edən başlıca amil. Belə üniversitet gördüğümde, belə alim ve müəllim komandası gördüğümde, belə tələbə auditoriyası gördüğümde, tabii ki ben hayatımda yaşadığım ömrün ağırlığını o kadar da duymadım. Bu ise ancak iç razılığımdan gelebilir. Ve insan için mənə elə gelir ki, bundan büyük nimet yoktur çünkü. Burada oturanların ekseriyeti üniversitet müəllimləridir. Ben Hamlet müəllim size, sizinle beraber bu üniversitede çalışan bütün profesör müəllim heyetine, sizin tələbələrinize derin teşekkürümü bildirirəm. Roza Hanım Tarih Departamentinin başçısı olarak burada büyük zahmet çekmiştir. Benim
istedadlı tələbələrimdən ilkin tarix fakültəsində oxuduğum, mazirə oxuduğum qruplardan birində. Burada sizin bütün kollektivin əməyi və zəhməti burada təmsil olundu. Bütün buna görə sizə dərin təşəkkürümü bildirirəm. Bütün burada əyləşənlərə, gələnlərə, bu kiçik çilənin son tufanında zəhmətə qatlaşıb bura gələn dost qardaşlarıma, xanımlara və bəylərə, hamınıza dərin təşəkkürümü bildirirəm. Və nəhayət sonunda daha bir məqamat oxunmaq istəyirəm. Bəxtiyar müəllim hərdən bir bizim görünüş söhbətlərimizdən, görüşmələrimizdən razı qalanda, razılıq hissi olanda soruşardı ki, sən cavanlıqda şeir yazmışsın. Mən həmən deyirdim ki, yəni şübhə yeri olmasın, bilirəm ki, rəhmətli Xodu yazıb, Bəxtiyar müəllimə yaxın. Bilirəm ki, Nurəddinlə indi də yazmaqdadır. Amma ona görə mən tez deyirdim ki, yox yazmamışam. Dururdu, biraz düşünürdü, yox yazmışam. Amma yazmışam. Mən hətta bir qəbahət yaptığımı da etiraf eləmək istəyirəm üstadım. Mən poemada yazmışam. O poemanı burada çıxış eləyən mənim Moskvada tələbəlik illərində ömrümü isidən qardaşım Camal müəllimə həsr eləmişəm, amma mən ona Camal kimi həsr eləmişəm, müəllim kimi yox, professor kimi yox. İndi demək istəyirəm ki, mən bir gəncliyimdə belə bir qəbahət iş tutmuşam. Bir də indi qocalıq da deyirlər, ixtiyarlıq bu uşaqlığa dönməkdir. Yenidən görünür o mərəz baş qaldırmaqdadır. Mənim ürəyimdə indi yeni bir poema bəstələnməkdədir və o poema sizlərə həsr olunacaqdır. Təşəkkür edeyim. Sevimli Azərbaycanlı ziyalımızın, tarixçimizin bu mənalı günündə Azərbaycan himninin burada səslənməsi çox yerinə düşdü. Çünki sizin ömrünüz, tədqiqatınız həm maddi ömrünüz və daha önəmli olan mənəvi həyatınız Azərbaycana bağlı olubdur.
Bizim bu cür görüşlərimiz Süleyman müəllim davam edəcək. Bu birincisidir. Və biz sizi bu auditoriyada, bizim bu yaxınlarda şəhər mərkəzində gözəl bir binanın istifadə verilir. Hamınız dəvət olunacaqsınız. Orada çox böyük teatr salonu var orada. Orada biz sizin mühazirələrinizi dinləyəcəyik. Bu gün də bizim məclisimiz qeyri-rəsmi şəkildə bu bitəndən sonra yenə davam edəcək məclisimizin ikinci hissəsi. Mən sizə Süleyman müəllim təşəkkür edirəm ki, siz elmlə məşğul oldunuz, məhz tarixlə məşğul oldunuz, məhz məşğul olduğunuz dövrdə məşğul oldunuz. Çünki o dövrdə söz demək lazım idi, gəncləri yönəltmək lazım idi, indi biraz daha sərbəstlikdir. Və mən sizə bu əməyinizin bəhrələrini dərmək, bunu görmək arzulayıram. Əziz dostlar, sizin hamınıza da mən təşəkkür edirəm. Süleyman müəllimin sözüncə desək, bu qarlı, buranlı, bu işığın yanı söndüyü bir vaxtda siz bura gəlibsiniz, xoş gəlibsiniz. Demək olar ki, hamınız bura birinci dəfə deyil, dəfələrlə gəlibsiniz. Mən bizim hörmətli Həsən Həsənovu xüsusi salamlamaq istəyirəm. Çünki burada universitetin adı çəkildi. Bu il mart ayının 18-də bizim Opera Balet Teatrında axşam saat 5-də sizin hamımızı dəvət edəcəyik. Bizim təntənəli yubiley gecəmiz keçiriləcək. Universitetin 10 yaşı tamam olur. 10 il əvvəl Azərbaycan Respublikasının baş naziri kimi Həsən Həsənov bu universitetin əsasının qoyulması haqqında əmrə sərəncama qol çəkibdir və o günlərin xəyalımla yaşayaraq mən bir kiçik yazı da yazmışdım. O yazı İngilis dilində, Rus dilində və Azərbaycan dilində çap olunubdur müxtəlif yerlərdə. Həsən müəllim, sizə də təşəkkür edirik bu iş üçün və biz yubileyə yığışanda o barədə söhbət edəcəyik. Bugün Süleyman müəllimin başına yığışmışıq. Süleyman müəllim yenə də təşəkkür edirik və artıq belə deyək ki, qeyri-formal şəraitdə biz söhbətlərimizi davam edəcəyik. Sağ olun.